Salam uşaqlar, gəlin bugün ideal qazın hal tənliyi başlığındakı dim topulda olan suallarımıza baxaq. Başlayaq birinci sualımızdan. Nə deyir bizim üçün? Deyir ki, sabit təzyiqdə ideal qazın bir halından iki halına keçməsi üçün onun kütləsini necə dəyişmək lazımdır? Baxırıq ki, qrafikdə bizə verib həcmi, qrafikdə bizə verib temperaturu. Bir digər tərəfdə məsələnin şərtində sabit təzyiqdə deyir və həmçinin bizə nə deyir? Kütləsini necə dəyişmək lazımdır? Uşaqlar, V-dir, T'dir, təzyiqdir, kütlədir. Bunların hamısının birgə iştirak etdiyi bizim belə bir düsturumuz var idi. PV bərabər idi nəyə? Nu RT-yə. İndi nu'nun yerinə kütlə dediyi üçün gətirib nə qoyacağım? M bölünsün M. Bunda PV bərabərdir. Deməli, M bölünsün M, vurulsun R, vur T olacaq. İndi bizə nə deyir? Deyir ki, onun kütləsini necə dəyişək ki, ideal qaz bir halından iki halına keçsin. İndi baxıram ki, bir halından iki halına keçəndə bizim hansı kəmiyyətimiz sabitdir? Çünki ordinata da paralel, absidə də paralel koordinat oxu, bu sabitin qrafiki idi. İndi sabit asıllıqdır, onda sabitim hansı kəmiyyətdir uşaqlar? Əgər baxıb belə təyin edə bilmirsinizsə, uzantısını çəkin. Uzantısını çəkəndə gəldi nəyə toxundu? Temperatura. Deməli, temperaturumuz sabitdir. 1-dən 2-yə keçid edəndə onda baxırıq ki, verilən oxla V-nin oxu nədir? Eyni istiqamətli. Onda həcm nədir? Artdı. Necə artdı? Əlbəttə ki, gördüyünüz kimi 5-dən 15-ə gəlib, yəni 3 dəfə artıbdır. İndi bizə deyir ki, həcm yəni 3 dəfə artması üçün kütlə necə dəyişməlidir? Onda gəlin buradan V-ni tapaq. V bərabər olacaq M vurulsun, R vurulsun, T bölünsün nə? Yanakı kəmiyyətlər tərs asıdır. Molyar kütlənin yanına məxrəcə gəldi P-miz. İndi məsələnin şərtdə demişdi, sabit təzyiqdir. Ona görə P-ni görməzdən gəlin. Universal qaz sabiti R. Biz bilirik ki, sabiti işimiz yoxdur. Bir digər tərəfdən temperaturumuz da sabit idi. Bir digər tərəfdən uşaqlar həcmimiz neynəmişdi? Həcmimiz dedi axı 5-dən 15-ə gəlib 3 dəfə artıb. Həcm 3 dəfə artan yerdə əlbəttə ki, kütlə də neynəməlidir? Onunla düz asılıdır. Kütləmiz də onda 3 dəfə artsın ki, biz artıq bu bərabərliyi müşahidə edə bilək. O da hansı variantda verilib bizim üçün gördüyünüz kimi C variantında qeyd olunub. İndi keçək ikinci sualımıza. İkinci sualda da gördüyünüz kimi qrafikdə bizə verib təzyiqi, qrafikdə verib temperaturu, sabit həcm deyir məsələnin şərtli və yenə deyir kütlə necə dəyişsin. Yəni bu kəmiyyətlərin birgə iştirak etdiyi düstur dediyi nədir? PV bərabərdir nu RT. Nu'nun da yerinə kütlədən söhbət gedirsə M böl M, hissəcikdən söhbət gedirsə M böl N-a əvəzləməsi aparırsınız. İndi kütlə dediyi üçün M böl M əvəzləməsi aparacağım. Onda PV bərabərdir M bölünsün böyük M, vurulsun R, vurulsun T. Məsələdə nə deyir bizim üçün? İndi deyir ki, kütlə necə dəyişsin? Baxaq görə burada dəyişən nəymiş? Ona görə artıq təyin edə bilim. Yəni, gördüyünüz kimi eyni qrafikdir. Yəni, baxıram ki, ordinata paralel bir düz xət verib. Əlbəttə ki, bu sabitin qrafikidir. Uzantısını çəkəndə gəldi nəyə toxundu? Temperatura. Deməli, sabit olan nədir? Temperatur. Bəs yaxşı, dəyişənimiz nəymiş? Əlbəttə ki, təzyiq imiş. Temperatur sabitsə, digəri dəyişəcək. Necə dəyişir? Baxırıq uşaqlar. Verilən bu oxun istiqaməti ilə təzyiqin oxunun istiqaməti necədir? Əksdir. Əks isə biz demişdik nədir artıq? Azalma. Necə azalıb? Baxırıq ki, 200-dən 100-ə gəlib. Yəni, təzyiq 2 dəfə azaldı. İndi gəlin buradan P-ni tapaq deyiləm. P bərabər olacaq yenə. M vurulsun, R vur, T bölünsün, molyar vurulsun nə? V-yə. İndi biz bilirik ki, R universal qaz sabitdir. Qrafikə baxdıq, temperatur dediyi sabitdir. Həcmimiz də sabitdir. Onu məsələnin şərtində qeyd etmişdik ki, sabit həcm. Bunda baxıram ki, təzyiq neynəmişdi? 2 dəfə azalmışdı. Təzyiq 2 dəfə azalan yerdə əlbəttə ki, kütlə 2 dəfə azalacaq, yaxud kütlə 2 dəfə azalmalıdır ki, bizim təzyiqimiz neynəsin? 2 dəfə azalsın. Onu da hansı variantı verib bizim üçün? D variantında qeyd edib. İndi keçək baxaq üçüncü sualımıza. Universal qaz sabitinin vahidi nədir uşaqlar? Universal qaz sabitinin vahidi biz bilirik ki, düsturumuz nə idi? R bərabər idi. K vurulsun N idi. İndi bir digər tərəfdən uşaqlar, bəs yaxşı, K-nın vahidi nə idi? Biz bunu düsturdan gətirib çıxarırdıq da, YK bərabər idi. 2-də 3 K tek düsturumuz var idi. İndi buradan K-nı tapanda bizim üçün nə verir? Yanakı kəmiyyətlər demişdik axı, tərs astıdır. Yəni 3T düşəcək məxrəcə, 2YK isə sürətli olacaq. İndi ədəddən işimiz yoxdur. Biz bilirik ki, bütün enerjilərin, həmçinin bir digər tərəfdən işin vahidi nədir? Joule-dur. YK-nın yerinə gətirib Joule qoyduq. Temperaturun vahidi nə idi? Kelvin. Onu da deməli uşaqlar, K-nın, yəni Boltzmann sabitinin vahidi nə imiş? Joule bölünsün Kelvin idi. İndi universal qaz sabitini gətirib yerinə qoyaq da.
Deməli, K-nın yerinə joule bölünsün Kelvin qoyuruq. NA-nın da vahidi nə idi uşaqlar? 1 bölünsün mol idi, yaxud mol üstü -1 idi. Onda deməli, bax, yazaq elə 1 bölünsün mol. Yəni, universal qaz sabitinin vahidi olacaq nə? Joule bölünsün Kelvin vurulsun mol. O da hansı variantda verilib bizim üçün? B variantında verilib. Ümumiyyətlə, variantları, daha doğrusu, vahidlərlə bağlı sualları həmişə çıxarılışdan gedin. Əzbər öyrənmək mümkün deyil uşaqlar. Əzbər öyrənsəz belə, bu qısa bir müddətli olacaq. Həmişə düsturu bilin, düsturdan gətirin, vahidlər bizi çıxarın. Görürsünüz, birinci Boltzmann sabitinin vahidini çıxardım ki, joule böl Kelvindir düsturumuzdan. Daha sonra universal qaz sabitini gətirib yerinə qoyduq. NA-nın əlbəttə ki, vahidini bilməliyik biz. Və NA-nın da vahidi 1 bölünsün moldur, mol üstü -1-dir. İndi necə yazırsınız yazın. Ümumilikdə universal qaz sabitinin vahidi gəldi nə çıxdı? Joule bölünsün Kelvin vurulsun mol. Yəni o da bizə B variantında qeyd olunub. İndi keçək 4-cü sualımıza. 4-cü sualda uşaqlar, PM bölünsün RT. Bu konkret olaraq bizim ideal qazımızın sıxlığının düsturu idi. Rho bərabər idi, PM bölünsün nə idi düsturumuz? RT. Ümumiyyətlə, bu düsturu əzbərə bilsəz yaxşı olar ki, yəni bu düsturu biləndən sonra sizə başqa versiyalarda verəndə artıq neynəsiz gətirib istənilən düsturu çıxara biləsiniz. İndi təbii ki, cavabımız nədir burada? Qazın sıxlığı, yəni A variantı olacaq. Keçək indi 5-ci sualımıza. Baxın, 5-ci sualda Rho bərabərdir PM böl RT düsturunu biz bildik. Sıxlığın düsturunu yadımıza saxlayırıq. İndi baxıram ki, mənə verilən bu düsturda Rho var, M də var. R də var, bir digər tərəfdən P də var. Elə deyilmi? Olmayan nəymiş bir dənə gördüyünüz kimi? Temperatur. Deməli, bu düsturdan temperaturu tapıb ki, düsturumuz PM bölünsün, R vurulsun, Rho şəklinə gəlib düşür. Onda deməli, T də əlbəttə ki, nədir? Temperatur. Yəni, 5-ci sualda cavabımız nə olacaq? Qazın mütləq temperaturu A variantı. İndi keçək baxaq 6-cı sualımıza. 6-cı sualda nə deyir bizim üçün uşaqlar? Deyir ki, verilmiş kütləli ideal qazın halının dəyişməsi diaqramında hansı nöqtə təzyiqin ən kiçik qiymətinə uyğundur? Qrafikdə V var, grafikdə temperatur var. Bizdən təzyiqi soruşur, bir digər tərəfdə məsələnin şərtində verilmiş kütləli deyil. Bunların hamısının birgə iştirak etdiyi düstur nə idi? Təbii ki, PV bərabərdir, M bölünsün böyük M, vurulsun R, vurulsun T. İndi bizdən nə istəyir? Baxın, deyir ki, təzyiqin ən kiçik qiymətinə nədir? Uyğundur. Buradan P-ni tapanda olacaq onda nə? M vurulsun. R vurulsun T, bölünsün nə? Malyar vurulsun V-yə. İndi uşaqlar, baxırıq. Məsələnin şərtdə demişdi, verilmiş kütləli. Onda yəni M böl M nisbətini görməzdən gələn işiniz yoxdur. R universal qaz sabitidir, işim yoxdur. Qətiyyən heç ona baxmıram, o adı üstündə sabitdir. Onda deməli, təzyiqi dəyişən nə ola bilər? Ya həcm ola bilər, ya da temperatur, yaxud da hər ikisi. İndi baxıram ki, burada hər hansı bir kəmiyyətin sabitliyindən danışmır. V də, T də dəyişir. Onda hər ikisinin dəyişməsinə görə biz təzyiqin kiçik qiymətini müəyyən edirik. Təzyiq kiçik qiymət alan yerdə temperaturlu onunla düz asılı olduğu üçün kiçik qiymət alacaq. Amma həcm tərs asılı olduğu üçün böyük qiymət almalıdır. Birinci, həmişə sürətdəkinə görə gedin. Baxıram ki, bizim sürətdəki kəmiyyətimiz, yəni temperatur, hansı koordinat oxunun yerindədir? Absisin, yəni X oxunun yerindədir. X oxunda da sıfırdan sağa getdikcə qiymət əlbəttə ki, neyinir uşaqlar? Artır. İndi mənə temperaturun hansı lazım idi? Kiçik. Yəni sıfıra yaxın olan nöqtələr. Sıfıra yaxın olan nöqtəm də gördüyünüz kimi biri 1-dir, biri də nədir? 2-dir. Yəni bax, bizə hələlik artıq sərf eləyən bu iki variant oldu. 3 getdi, 4 getdi, 5 getdi. İndi 1-dən 2-dən də biz başlayırıq müqayisəmizə artıq hansı kəmiyyətə görə? V-yə görə. V hansı koordinat oxunun yerində dayanıb gördüyünüz kimi? V isə Y oxunun yerində dayanıb. Y oxunda uşaqlar, kəmiyyətlərə necə baxırsınız? Hündürlüyə görə. Yəni sıfırdan yuxarı qalxdıqca yaxud hündürlüyü çox olan nöqtənin qiyməti böyük, hündürlüyü az olan nöqtənin qiyməti nədir? Kiçikdir. İndi mənə nə lazım idi? Baxın, V-nin böyüyü, yəni hündürlüyü çox olan. 1-dən 2-dən də hündürlüyü çox olan əlbəttə ki, hansıdır? Təbii ki, 2. Baxın, 1-ə kimi olan hündürlüyü bu qədərdir. Amma 2-yə kimi olan hündürlüyü bu qədərdir. Təbii ki, onda cavabımız nə oldu ilə burada 6-cı sualda? D variantı. Ona görə 6-da qəbul edirik cavabımızı D kimi. İndi keçək baxaq, gəlir bizim neçənci sualımız? 7-ci sualımız. Düstur eynidir uşaqlar. Çünki gördüyünüz kimi qrafikdə təzyiq, temperatur, məsələnin şərtinə həcmi soruşur, verilmiş kütləli qeyd edilib. İndi gəlin yazaq. PV bərabərdir yenə M bölünsün M, vurulsun R, vurulsun T. İndi nə istəyir məndən? Həcmin ən böyük qiymətini, yəni V-ni tapmalıyım. V bərabər olacaq M vurulsun R, vurulsun T, bölünsün nəyə? Malyar vurulsun təzyiqə. İndi məsələdə verilmiş kütləli dediyi üçün M nisbətini görməzdən gəlin. Yəni konkret qiyməti var onun, dəyişmir. R universal qaz sabitidir, işim yoxdur. Həcmin hansı qiymətini deyirdi bizim üçün? Böyük qiymətini baxın.
həcmin böyük qiymətini qeyd edib. Onda həcm böyük qiymət alan yerdə temperaturda necə qiymət alacaq? Düz asılı olduğu üçün böyük. Təzyiq necə qiymət almalıdır? Kiçik qiymət almalıdır. İndi uşaqlar baxırıq yenə temperatur x oxunun yerindədir, yəni absis oxunun yerindədir. Sıfırdan sağa getdikcə qiymət əlbəttə ki, nə edir? Artır. İndi bizə də nəyə lazım idi? Temperaturun böyüyü, yəni sıfırdan ən uzaq olan nöqtələrimiz. Biri 3-dür, gördüyünüz kimi, biri də hansıdır? 2-dir. İndi cavab 2 variant qaldı. Ya 2 olacaq, ya da 3 olacaq. İndi bunu məxrəcdəki kəmiyyətə görə, yəni təzyiqə görə artıq müqayisə edirik. Təzyiq necə qiymət almalıdır? Kiçik. İndi təzyiq hansı koordinat oxunun yerində dayanıb? Y. Dedik axı, Y oxuna baxanda artıq hündürlüyə baxırsınız. 2 və 3-dən də hündürlüyü kiçik olan hansı idi? 3. Ona görə bizim cavabımız nə olacaq elə? Baxın, Y variantı. İndi keçək gəlir bizim 8-ci sualımız. Vahidlərlə bağlı sualımızdır. Deməli, nə deyir? Paskal vurulsun, deyə bilmədim, bağışlayın. Paskal vurulsun. Saniyə kvadratı bölünsün kiloqram vur metrin kvadratı. Uşaqlar, Paskal nəyin vahididir? Birinci onu yazmalıyıq. Təzyiqin. Təzyiqin düsturu nə idi? P bərabər idi. F bölünsün S. Biz bilirik, qüvvənin vahidi Newtondur, gətirib yerinə qoyuruq. Sahənin də vahidi nədir? Metr kvadratı. Yəni, Paskal nəyə bərabər imiş elə? Newton bölünsün metrin kvadratına bərabər imiş. Gətirib yazaq bunda. Newton bölünsün metrin kvadratı. Vurulsun saniyə kvadratı, məxrəcdə də kiloqram vur metrin kvadratı. İndi yenə Newtondur, burada sadələşdirməyimizə ehtiyac var. Newton nəyin vahididir? Qüvvənin. Qüvvənin düsturu nə idi? F bərabər idi m-a. Kütlənin yerinə gətirib qoyuram kiloqram, təcilin yerinə metr bölünsün saniyə kvadratı. Onda deməli Newton nəyə bərabər imiş? Kiloqram vur metr bölünsün saniyə kvadratına. Onda gəlin burada yenə sadələşdirək. Newtonun yerinə gətirib yazdıq. Kiloqram vur metr bölünsün saniyə kvadratı. Əvvəlcədən də məxrəcdə gördüyünüz kimi nə var idi? Metrin kvadratı var idi, ona görə yazıram. Bir də burada gördüyünüz kimi vurulsun nə var uşaqlar? Saniyə kvadratı. Məxrəcdə isə kiloqram vur metr kvadratımız var idi, qeyd elədik. İndi saniyənin kvadratları getdi. Bir digər tərəfdən metrlər də getdi. Onda deməli nə qaldı? Baxın, kiloqram bölünsün metr. Bir digər tərəfdən məxrəcdə də kiloqram vur metrin kvadratı. 2 dənə kəsir ola bilməz. Ona görə metr düşəcək məxrəcə, yəni kiloqram bölünsün kiloqram, vurulsun artıq nə olacaq? Metrin kubu. Kiloqramlar getdi, qaldı 1 bölünsün metr kubu. 1 bölünsün metr kubu da təbii ki, nəyin vahididir? Konsentrasiyanın. O da bizə hansı variantda verilib? A variantında verilib. İndi keçək baxaq 9-cu sualımıza. 9-da nədir uşaqlar? Paskal bölünsün watt, vurulsun saniyə. Dedik ki, Paskal qüvvənin vahididir, daha doğrusu təzyiqin vahididir. Təzyiqin düsturu nə idi? P bərabər idi. F bölünsün S. Yəni, Newton bölü metr kvadratı Paskala nə idi? Bərabər idi. İndi keçdik Watt'a. Watt nəyin vahididir uşaqlar? Gücün. Gücün düsturu nə idi? M bərabər idi. A bölünsün T. Bütün işlərin, bütün enerjilərin vahidi joule-dur. Ona görə A-nın yerinə joule qoydum. Zamanın vahidi nədir? Əlbəttə ki, saniyədir. Deməli, onda Watt da nəyə bərabər imiş? Joule bölünsün saniyəyə. Bir digər tərəfdən bəs yaxşı. Joule dedik nəyin vahididir? İşin, enerjinin. Onda işin düsturunu dərhal yazaq. A bərabər idi nəyə? F isə. Yəni, Newton vurulsun metr. Qüvvənin yerinə Newton, yer dəyişmənin vahidi metrdir. Onda Joule da nəyə bərabər imiş? Newton vur metrə. İndi gətirib bircə hamısını yenə yerində əvəz edək. Deməli, Wattın yerinə gətirib yazırıq nə uşaqlar? Joule bölünsün saniyə. Vurulsun saniyə burada öz yerində. Paskal hələlik qalsın. Deməli, saniyələrimiz getdi. Paskal dedik nəyə bərabərdir? Newton bölünsün metrin kvadratına. Bir digər tərəfdən Joule'umuz nəyə bərabər idi? Newton vurulsun metrə. İndi 2 dənə kəsir ola bilməz. Metr kvadratı düşəcək ümumi məxrəcə. Onda deməli Newton bölünsün. Newton vur metrin kvadratı. Newtonlar getdi. Yenə qaldı 1 bölü metrin kubu. 1 bölü metrin kubu da həcmin tərsi olan kəmiyyət, yəni konsentrasiyanın nə idi? Vahidi idi. O da bizə B variantında qeyd olunub. Keçək baxaq, gəlir bizim neçənci sualımız? 10-cu sualımız. Uşaqlar, 10-cu sual bayaqki sualımızdandır. Deyir ki, sabit həcmdə ideal qazın A halından B halına keçməsi üçün onun kütləsini necə dəyişmək lazımdır? İndi gəlin baxaq da yenə düsturumuzu yazaq. PV bərabərdir M bölünsün M, vurulsun R, T'yə. İndi görürük ki, burada bizim temperaturumuz sabitdir. Təzyiqimiz nə edib? Gördüyünüz kimi 150-dən gəlib 100-ə. Yəni bizim təzyiqimiz 1,5 dəfə azalıb. İndi təzyiq 1,5 dəfə azalması üçün kütlə necə dəyişməlidir? Bunu müəyyən etməliyik. Məsələn, şərtdə nə deyir bizə? Sabit həcmdə deyir. Ona görə həcmi görməzdən gəlin.
ehtiyacımız yoxdur. Yəni həcm sabitdir, dəyişmir. R universal qaz sabitidir. Həmçinin bir digər tərəfdən uşaqlar burada temperaturumuz sabitdir. Çünki sabitin qrafikini verib uzantısını da çəkəndə temperatura gəlib toxunur. İndi təzyiq neynədir? Gördüyünüz kimi 1,5 dəfə azaldı. Əlbəttə ki, kütlə də 1,5 dəfə azalmalıdır ki, təzyiq neynəsin? 1,5 dəfə azala bilsin. Yəni təzyiq və temperatur düz asılı olduğu üçün, daha doğrusu temperatur yox, bağışlayın, kütlə düz asılı olduğu üçün eyni dəyişməni qeyd elədik. O da hansı variantda verilib bizim üçün? Deməli, C variantında qeyd olunub. Keçək indi gəlir bizim hansı sualımız? 11-ci sualımız. 11-ci sualda deyir ki, sabit təzyiqdə ideal qazın həcminin mütləq temperaturdan asılı qrafiki verilmişdir. Hansı hissələrdə qazın kütləsi artır? V-nin, T-nin sabit təzyiq deyir. Təzyiqin birgə iştirak etdiyi kütlə düsturu nə idi? Təbii ki, PV bərabər idi. M bölünsün, M vurulsun R-də. PV bərabər niyə R-də? Verilmiş kütləli deyəndə həmişə dedik, niyonun yerinə gətirib nə qoyuram? M bölünsün M nisbətini. İndi bizə deyir ki, hansı hissələrdə qazın kütləsi artır? Yəni mən nəyi tapmalıyam? M. İndi buradan M-i tapanda olacaq nə? PV vurulsun M. Yanakı kəmiyyətlər tərs asılıdır. Yəni M-in yanında olan R-miz də, T-miz də nə edəcək? Düşəcək məxrəcə. Məsələdə nə qeyd edirik bizim üçün? Sabit təzyiq. Ona görə P-ni görməzdən gəlin. R-də universal qaz sabitimizdə, işimiz yoxdur. Yenə görməzdən gəldik. İndi baxırıq ki, qrafikdə bizə nə verib? Həcm verib. Qrafikdə bizə nə verib? Temperatur verib. Uşaqlar nə deyir? Kütlə deyir artsın. Baxın, qazın kütləsi artsın. Kütlənin artması üçün həcm də onunla düz asılı olduğu üçün nə etməlidir? Artmalıdır. Həcmin artdığı hissə gördüyünüz kimi hansı hissədir? 4-dən 1-ə gələn hissəmizdir. Ona görə 1-i nə olacaq? 4-dən 1-ə. 2-dən 3-ə olan hissə yox. 2-dən 3-ə gördüyünüz kimi həcm neyinib? Azalır. Çünki oxların istiqamətinə baxın. Həcmin oxunun istiqaməti ilə eyni olan hansıdır? 4-dən 1-ə gəlmək. Ona görə 2-3 getdi. Cavabların hamısında B getdi. Deməli C getdi. Qaldı onda A, D, Y. İndi kütlənin artması üçün indi baxırıq temperatur dəyişənə. Temperaturla tərs asıdır. Onda temperatur neynəsin? Azalsın. Temperaturun oxu ilə, koordinat oxu ilə qrafikin verilən qrafikində sözsüz ki, koordinat oxunun əks istiqamətdə olduğu hansıdır gördüyünüz kimi 3-dən 4-də, 1-dən 2-yə temperatur artmışdır. Ona görə bax A da getdi, D də getdi və cavab gəldi, çıxdı Y variantı. Temperaturun azalanı 3-dən 4-dədir, həcmin də artanı 4-dən 1-ədir. O da yenə qeyd edirəm, Y variantında bizim üçün verilib. İndi 12-də bunun tamamilə tərsidir. Deyir, kütlə neynəsin? Azalsın. Kütlənin azalması üçün dedik, həcm neynəməlidir? Azalmalıdır, çünki həcmlə düz asılıdır. Həcmlə azalan hissəni də harada göstərilib gördüyünüz kimi 2-dən 3-ə. Bəs temperaturla tərs asılıdır. Onda temperatur neynəsin? Təbii ki, artsın. Temperaturun da artanı harada verilib bizə? 1-dən 2-yə. 1-dən 2-yə temperatur artdı. Ona görə kütlə neynəyəcək? Azalacaq. 2-dən 3-ə həcm azaldı. Ona görə kütlə neynəyəcək? Əlbəttə ki, azalacaq. Yəni cavabımız 1, 2, 2, 3-dür. O da bizə D variantında qeyd olunub. İndi gəlin keçək baxaq. Gəlir bizim burada 13-cü sualımız. 13-cü sualda baxırıq. Deyir ki, verilmiş kütləli ideal qaz bir halından 2 halına keçdikdə qazın sıxlığı və qaz molekullarının konsentrasiyası necə dəyişdi? İndi uşaqlar baxıram da burada. Biz bilirik ki, P ilə, T ilə, yəni təzyiqdən, temperaturdan əlaqəli sıxlıq düsturu var idimi? Əlbəttə ki, var idi. Rho bərabər idi. Nə idi düsturumuz? P-in bölünsün nə idi? RT idi. Həmçinin konsentrasiyanın da sıxlıqdan, daha doğrusu təzyiqdən, temperaturdan olan düsturu var idimi? Var idi. Yenə M bərabər idi. Nə demişdik? P bölünsün KT. Uşaqlar, R atın geçsin burada, həmçinin K-nı atın geçsin, çünki K Boltzmann sabitidir, R də bizim universal qaz sabitimizdir, yəni sabitlərlə işim yoxdur. İndi baxırıq ki, 1-dən 2-yə gələndə bizim təzyiqimiz və temperaturumuz necə dəyişir? İndi 1-dən 2-yə gələndə təzyiq ordinat oxudur. Ordinat oxuna görə biz dedik ki, hündürlüyə neynəməliyik artıq baxmalıyıq. İndi 1-dən 2-yə gələndə baxın, 1 nöqtəsi buradır, 2 nöqtəsi buradır. Onda təzyiq neyinib görürsünüz? Ordinat oxunda sıfıra yaxınlaşıb, yəni aşağı düşüb, hündürlük azalıb. Onda deməli, təzyiq neyinədir? Azaldı. İndi keçdik T-yə. T hansı koordinat oxunun yerində dayanıb? Absisin, yəni X oxunun. İndi onda nəyə baxmalıyıq biz artıq? Absis oxuna. İndi 1-də baxıram ki, buraydı. Məsələn, bura uyğun bir qiymətimdir. Tutalım, olsun bir 5. 2-də də artıq bura uyğun qiymətdir. Məsələn, olacaq nə? 7. Çünki biz bilirik ki, sıfırdan sağa getdikcə qiymət neynir? Uşaqlar artır. Və temperatur neyniyib? Artıb. Təzyiq azaldı, temperatur artdı.
Təzyiqin azalmasına görə sıxlıq nə edəcək? Azalacaq, çünki düz asıdır. Temperaturun artmasına görə də sıxlıq yenə nə edəcək? Azalacaq, çünki gördüyünüz kimi temperaturla necə asıdır? Tərs asıdır. Yəni sıxlıq ümumilikdə nə elədi? Azaldı. Cavab A ola bilməz, cavab C ola bilməz, D ola bilməz. İndi keçdik konsentrasiyaya. Yenə eyni şeydir. Çünki konsentrasiya gördüyünüz kimi təzyiqlə düzdür. Temperaturla nədir? Tərsdir. Təzyiq azaldığı üçün konsentrasiya azalacaq. Temperatur artdığı üçün konsentrasiya azalacaq. Yəni konsentrasiyada ümumilikdə nə elədi? Azaldı. O da bizə hansı variantda verilib? B variantında qeyd olunub. İndi gəlin keçək baxaq. Gəlir bizim burada neçənci sualımız? 14-cü sualımız. 14-cü sualda deyir ki, cədvəldə verilmiş kütləli ideal qazın iki müxtəlif halına uyğun təzyiq, temperatur və həcminin qiymətləri verilmişdir. Boş xanaya uyğun temperaturun qiymətini hesablayın. İndi uşaqlar, baxaq da birinci halımıza. Birinci halda təzyiqi verib P0, həcmi verib 3V0, temperaturu da verib bizə nə? T0 şəklində. İndi gəlin baxaq, müəyyən edək burada. Mən bilirəm ki, bunların birgə iştirak etdiyi düstur nə idi? PV bərabər idi nəyə? Nu RT-yə. Verilmiş kütləli qaz dediyi üçün nu-nun yerinə gətirib nə qoyuram? M bölünsün M. PV bərabərdir M bölünsün M, vurulsun R, vurulsun T. İndi M böl M nisbəti sabitdir. Çünki məsələnin şərtində gördüyünüz kimi nə deyir? Yəni kütləsi verilib, məlumdur, dəyişmir. R universal qaz sabitidir, işim yoxdur. Təzyiqi vermişdi neçə? P0 verib. İndi bir digər tərəfdən həcmimizi vermişdi neçə? 3V0. İndi bir digər tərəfdən temperaturu vermişdi neçə? T0. İndi uşaqlar, yəni biz birinci bərabərlikdə müəyyən etdik ki, bizim temperaturumuz 3P0V0-a bərabər imiş. İndi keçək ikinci halımıza. İkinci halda yenə yazıram. PV bərabərdir, deməli M bölünsün M, vurulsun R, vurulsun nəyə? T'yə. İndi M böl M nisbətinə baxmayın, R-ə baxmayın. Çünki verilmiş kütləli demişdi. Universal qaz sabitindən danışırıq. Baxdığında PV dəyişəni, bir də temperatur dəyişəninə. İndi təzyiqim neynədir? 1,5 P0 qiymətinə malik oldu. Həcmimiz neynədir? V0 qiymətinə malik oldu. İndi burada temperaturum nəyə bərabər olacaq uşaqlar? Əvvəlcə bizim baxırıq ki, temperaturumuz nəyə bərabər idi? 3V0 P0-a. İndi artıq baxıram ki, temperatur bayaqki ifadənin nəyinə bərabərdir? Yarısına. Onda deməli 1,5 P0 V0 nəyə bərabər imiş? Temperaturun yarısına. Çünki görürük ki, bax, bayaq yenə qeyd edirəm, məntiqi tutun. 3P0 V0-ı 1T-yə bərabər etmiş isə, indi onun yarısı olan qiymət də təbii ki, nəyə bərabər olacaq? Temperaturun yarısı, yəni 0,5 T0. O da hansı variantı verilib bizim üçün? Onu da bizə verib, deməli C variantında. 16-cı sualda bizə həcmi verib 16 litr. Daha sonra deyir ki, 2,8 qram azot qazının təzyiqi 9 kilopascal olarsa, temperaturu nə qədərdir? Bunların birgə iştirak etdiyi düsturumuz nə idi? PV bərabər idi. M bölünsün böyük M, vurulsun R, vurulsun T. İndi bizdən istədiyi nədir? Temperatur. Buradan temperaturu tapanda nə olacaq? Əlbəttə ki, yanındakı kəmiyyətlər tərsdir. Yəni temperaturun yanındakı kütlə, həmçinin universal qaz sabiti düşəcək məxrəcə. Təzyiq, həcm, molyar kütləsi sürətli olacaq. Bütün qiymətləri bircə yazaq. İndi baxıram. Həcmi verib bizə neçə? 16 litr. Uşaqlar, biz bilirik ki, həcmin fizikada vahidi metr kubudur. 1 litrimiz də 10⁻³ metrin kubuna bərabərdir. Onu da gətirib deməli, bax elə burada nə yazacağıq? Deməli 1 litr bərabərdir 10⁻³ metrin kubu. Deməli, həcmin yerinə yazıram 16 vur 10⁻³. Daha sonra təzyiqi verib neçə? 9 kilopascal. Kiloda uşaqlar 10⁻³ bərabərdir. Onda nə yazdıq? 9 vurulsun 10⁻³. Molyar kütləni verib neçə? 28 qram bölünsün mol. Yəni 28 vur 10⁻³. Çünki biz bilirik ki, 1 qramımız da 10⁻³ kiloqrama bərabərdir. Daha sonra məxrəcdə indi universal qaz sabitimiz 8-dir. Kütləni də verib neçə? 2,8 qram. Yenə qram verdiyi üçün kiloqrama çevirməli. Yəni 2,8 vur 10⁻³. İndi baxıram, bu 10⁻³ bu 10⁻³ getdi. Bu 10⁻³ ilə bu 10⁻³ də getdi. Qaldı da sürətdə nə? 16 vurulsun, 9 vurulsun, 28. Məxrəcdə də 8 vurulsun, 2,8. Bu 16-dan bu 8-i də apardım, qaldı 2. Onda deməli, bu 28 ilə bu 2,8 də getdi. Qalacaq onda nə? 10. Deməli 9-a 2, 18. 18-ni 10-a vuranda neçə elədi? 180 Kelvin, yəni mənim temperaturum 180 Kelvinə bərabər imiş. Cavab da A variantıdır. Keçək indi baxaq 17-ci sualımıza.
17-ci sualda nə deyir bizim üçün? Deyir ki, həcmi 0,1 metr kubu olan balonda 240 Kelvin temperaturda və 9,6 vur 10 üstü 3 paskal təzyiqdə neçə mol ideal qaz vardır? İndi PV bərabərdir NRT-dən yenə istifadə edərək və bizdən burada nə istəyir? Molu. Neçə mol ideal qaz olduğunu. Onda niyonu tapanda olacaq nə? PV bölünsün RT. Yanakı kəmiyyətlər tərsdir uşaqlar. Nəyi axtarırsınızsa onun yanındakı düşür məxrəcə, qalan hamısı qalxır sürətə. İndi təzyiqi verib neçə? 9,6 vur 10 üstü müsbət 3. Həcmimizi verib neçə? Baxırıq ki, həcmi verib 0,1 metr kubu. Daha sonra bir digər tərəfdən universal qaz sabiti 8-dir. Temperaturumuz neçədir? 240-dır. İndi neyniyək burada deməli? Gəlin bax, bu 0-ın birini verək 9,6-ya, olsun 96. Bu 0-ın birini də 0,1-ə verək, olsun 1. Qaldığında nə? Bir dənə cəmisi, yəni artıq 10 üstü birimiz, yəni 10. Daha sonra məxrəcdə də olmuşdu nə? 8 vurulsun 240. Bu 10-la bu 240 ixtisar getdi. Bir digər tərəfdən uşaqlar 96-nı da 8-ə aparaq, yəni ixtisar getsin. Əlbəttə ki, burada qalacaq nə? 12. Bunda cavab nə oldu? 12 bölünsün 24, yəni 2-də 1, yəni 0,5 mol. O da harada verilib bizim üçün? A variantında qeyd olunub. Keçək indi baxaq 18-ci suala. 18-ci sualda temperaturu verib, özü də dərəcədən verib, mütləq Kelvinə keçirirsiniz, yaddan çıxarmayın. Təzyiqi verib, molyar kütləni verib, sıxlığı istəyir. İdeal qazın uşaqlar, sıxlığının düsturu hardan gəlir? Bayaq dedim, rho bərabərdir PM bölü RT. Gəlin indi hardan gəldiyini də göstərim. Biz bilirik ki, ideal qazın hal tənliyi nədir? PV bərabərdir nu RT. İndi kütlədən danışanda niyonun yerinə gətirib nə qoyulur? Əlbəttə ki, M bölünsün M nisbətini. İndi baxın, bu düsturun hər tərəfini V-yə bölürəm. Onda qalır nə? P bərabərdir M vurulsun, R vurulsun T, məxrəcdə də əlbəttə ki, M böl V. İndi M böl V biz bilirik ki, bizə nəyi verir? Əlbəttə ki, sıxlığın düsturunu. Onda düstur nə kimi qalır? P bərabərdir rho RT bölünsün nəyə? M-ə. Və buradan da rho-nu tapanda gördüyünüz kimi biz artıq ideal qazın sıxlıq düsturuna gəlib çıxırıq. Yəni, ideal qazın baxın, sıxlığının düsturu buradan gəlir, hal tənliyindən. Əzbərə də öyrənə bilərsiniz, yaxud da bu şəkildə çıxarılışdan da gedə bilərsiniz. Yəni, sizin üçün necə rahatsa o şəkildə irəliyin. İndi bizdən istədiyi nədir baxaq görək? Bizdən elə konkret sıxlıq istəyir. Onda gətirib bax, bu düsturda bircə qiymətləri yerinə qoyaq. Rho bərabərdir PM böl RT-də qiymətləri yerləşdirək. Təzyiqi verib neçə? 8 vur 10 üstü müsbət 4. Daha sonra molyar kütləni verib neçə? 29 vur 10 üstü mənfi 3. Bir digər tərəfdən universal qaz sabiti 8-dir. Uşaqlar temperaturu da dərəcədən Selsiyə, daha doğrusu dərəcədən Kelvinə keçid olaraq necə yazırdıq? T bərabərdir T plus 273 dərəcə düsturuna görə. İndi 17 dərəcə plus 273 dərəcə. O da əlbəttə ki, bizə burada nə verəcək? Deməli 290. Gəldik, tapdıq ki, temperaturumuzda 290 Kelvin imiş. İndi gətirib yazalım da temperaturunda yeni 290. Uşaqlar, deməli bu 10 üstü mənfi 3-dən bu 10 üstü müsbət 4 getdi. Qaldın da deməli 8 vurulsun 10 vurulsun 29 bölünsün 8 vur 290. Elə hamısı bir-birini ixtisar apardı. Onda bizim sıxlığımız nəyə bərabər oldu? 1 kiloqram böl metrin kubuna. O da bizə hansı variantı qeyd olunub? E variantında qeyd olunub. Keçək baxaq 19-cu sualımıza. 19-cu sualda nə deyir bizim üçün? Deyir ki, içərisində 6 vur 10 üstü 5 paskal təzyiqdə ideal qaz olan şüşə balondan qazın 3də 2 hissəsini kənara buraxdılar. Balonda qalan qazın təzyiqini hesablayın. İndi uşaqlar, baxın, bizə ümumi qazı nə qədər verib? 6 vurulsun 10 üstü 5 paskal təzyiqdə. İndi deyir ki, bu qazın 3də 2-si neynədir? Kənara buraxıldı. Onu gəlin hesablayaq da. Deməli, 6 vur 10 üstü 5 vurulsun 3də 2. Bu 3-dən bu 6 ixtisar getdi, qaldı 2. Yəni 4 vur 10 üstü 5 paskal bizim qazımız nə edibdir? Artıq qabı tərk edib. Qalanı istəyir. Təbii ki, 6 vur 10 üstü 5 çıxılsın. 4 vur 10 üstü 5. O da nəymiş? 2 vur 10 üstü 5 paskal təzyiqli qaz. Yəni qabda qalan qazın təzyiqi nəyə bərabər imiş? 2 vur 10 üstü 5 paskala. O da bizə hansı variantı qeyd olunub? C variantında qeyd olunub. Keçək baxaq indi 20-ci sualımıza. 20-ci sualda uşaqlar, baxırıq ki, qrafikdə bizə verib V-ni, qrafikdə bizə verib temperaturu və məsələnin şərtində nə istəyir bizdən? Verilmiş kütləli qazdan danışır, özü də ideal qazdan. Deyir ki, qazın təzyiqi hansı ifadə ilə təyin olunur? Bunların hamısının birgə iştirak etdiyi düstur nə idi? PV bərabər idi nu RT. Nə istəyir gördüyünüz kimi? Qazın təzyiqini. Onda P bərabər olacaq nəyə? Nu RT bölünsün V-yə. İndi gəlin baxaq uşaqlar. Biz baxırıq ki, temperatur hansı koordinat oxun yerindədir, yanıb X-in.
V hansı koordinat oxunun yerində dayanıb Y-in gətirib yerinə yazaq onda. Deməli, new r vurulsun x bölünsün nə y. X-in y-ə nisbəti demişdik ki, bucaq olaraq bizə nəyi verir? Kotangens alfanı. Onda deməli biz nə cavab aldıq? New r vurulsun nəyə? Kotangens alfaya. O da harda verilib bizim üçün? Onu da y variantında qeyd edib. Keçən indi baxaq, gəlir bizim neçənci sualımız? 21-ci sualımız. 21-ci sualda isə uşaqlar yenə eyni düsturdan gedirik. PV bərabərdir nəyə? New RT-yə. Sadəcə burada istədiyi bizdən artıq nədir gördüyünüz kimi? Həcmi. Onda V bərabər olacaq nəyə? New RT bölünsün P-yə. İndi baxaq, diqqət edin. New R öz yerindədir. T diqqət edirik ki, hansı koordinat oxunun yerində dayanıb? X-in yerində dayanıb. P hansı koordinat oxunun yerində dayanıb? Y-in. Gətirib deməli T-nin yerinə X, P-nin yerinə Y qoyuram. Dedik ki, X-in Y-ə nisbəti bizə bucaq olaraq nəyi verir? Həmişə kotangens alfa. Onda buradan tapdıq ki, elə cavabımız nə olacaq? Deməli, new r vurulsun nəyə? Kotangens alfaya. Onu da bizə hansı variantda verib baxırıq? Onu da verib bizə D variantında. İndi keçək, gəlir bizim hansı sualımız? 22-ci sualımız. 22-ci sualda uşaqlar nə deyir bizim üçün? Deyir ki, bərabər həcmli qazın halının dəyişməsi PT, yəni təzyiq temperatur diaqramında verilmişdir. İndi diaqramın 1, 2 və 3 nöqtələrinə uyğun qazın kütlələri arasında hansı münasibət doğrudur? Birincisi, təzyiqin, temperaturun. Məsələn, şərti nə deyir? Həcm. Həmçinin nə deyir bizə? Kütlələri müqayisə edir. Yəni, bu kəmiyyətlərin birgə iştirak etdiyi düstur nə idi? PV bərabər idi. M bölünsün M, vurulsun R, vurulsun T. İndi buradan tapmalıyam mən kütləni, çünki kütlənin müqayisəsini istəyir. Onda PV vurulsun M, bölünsün nə olacaq əlbəttə ki? RT. Uşaqlar, məsələdə nə deyir? Bərabər həcmli, yəni həcm sabitdir, görməzdən gəl, lazım deyil. R universal qaz sabitidir, işimiz yoxdur. İndi diqqət edirəm ki, uşaqlar, P hansı koordinat oxunun yerində dayanıb? Y-in. Temperatur hansı koordinat oxunun yerində dayanıb? X-in, yəni absisin. Onda gətirib burada yazanda, deməli, P-nin yerinə Y. Temperaturun yerinə bir digər tərəfdən X qoyuram. İndi M-dir, V-dir, R-dir, bu öz yerində. İndi yazmıram təzədən, bucağa əsas baxaq. Y-in X-ə nisbəti aldıqsa, deməli, hansı bucağa gəldiyi çıxdıq? Tangens alfaya. Tangens alfa uşaqlar. Artıq bucaq artdıqca qiyməti artan nədir? Bizim funksiyamızdır. Bunda biz burada nəyə diqqət etməliyik? Birincisi, həmişə yadınızda saxlayın. Koordinat başlanğıcından keçən bir düz xəttin üzərindəki bütün nöqtələr həmişə bir-birinə bərabərdir. Hansı bölümü olur olsun, hansı mövzu olur olsun, dəxlisi yoxdur. Yeni qeyd edirəm, koordinat başlanğıcından keçən bir düz xəttin üzərindəki bütün nöqtələr həmişə nədir? Bərabər. Çünki gördüyünüz kimi bizim bucağımız nədir burada? 1 üçün də, 3 üçün də eynidir. Bucaq eynidirsə qiymətlərdə niyə fərqlilik olsun ki? Əlbəttə ki, nə olacaq? Eyni olacaq. Bucaq eyni, qiymətlərdə onsa həcmi sabit verir, molyar kütlənin mötərəzədə özü qiymətini verir, R universal qaz sabitidir. Yəni, bu nöqtələri fərqləndirən heç nə qalmır. Tez dərhal nə yazırıq bunda? Deməli, M1 bərabərdir nəyə? M3-ə. İndi daha sonra nə edirəm? Koordinat başlanğıcından keçmək şərti ilə iki nöqtəsinin də olduğu bir düz xətti nə edirik uşaqlar? Biz burada çəkirik. İndi baxırıq ki, burada artıq dikliyə. 1 və 3 nöqtəsinin olduğu düz xəttin dikliyi 2 nöqtəsinin olduğu düz xəttin dikliyindən daha çoxdur. Dikliyi çox olanın bucağı daha çoxdur. Baxın, 1 üçün bucağı bu qədərdir, amma 2-nin bucağı bu qədərdir. Biz də dedik axı, tangens bucaqla düz asılıdır. Bucaq artdıqca qiyməti artır. Əgər kotangens olsaydı, əlbəttə ki, bəli, fikrimizi tamamilə tərsinə çevirərdik. Amma tangenstdirsə, yenə qeyd edirəm, bucağı çox olanın qiyməti nə olacaq? Böyük olacaq. Yəni 1-3 bərabər idi, bunu bildiyi bir düz xəttin üzərində idi. Daha sonra koordinat başlanğıcından keçməklə iki düz xəttin də olduğu, iki nöqtəsinin olduğu daha doğrusu düz xətt çəkdim və buradan da bildik ki, 2-nin bucağı 1-in, 3-ün olduğu bucaqdan az çıxdı, yaxud dikliyə görə də baxa bilərsiniz. Hansının dikliyi çoxdursa, onun bucağı nədir? Daha böyükdür. İndi bucağı böyük olanın da tangens olduğu üçün qiyməti böyük çıxır. Yəni bu bərabərlik böyük olacaq. Nədən? 2 nöqtəsindən. Onu da verib bizə hansı variantda? Onu da baxırıq ki, bizə verib elə D variantında. Keçək indi baxaq 23-cü sualımıza. 23-cü sualda deyir ki, qablarda eyni növ ideal qaz vardır. Kranı açdıqdan sonra qərarlaşmış təzyiq nəyə bərabər olar? Uşaqlar, qərarlaşmış təzyiqin düsturu nə idi? P1, V1 plus P2, V2 bölünsün nə idi? V1 plus V2. İndi gətirib qiymətləri yerinə qoyaq. P1-i verib neçə? 3V. V1-imiz neçədir? 1V. P2-ni verib P, V2-ni verib 2V.
Deməli, V1-imiz V idi, V2-miz 2V idi. Buradan da hesablayanda olacaq təbii ki, nə? 4, daha doğrusu 2PV, 3PV, 5PV. 5PV bölünsün 3V. V'lər ixtisar getdi. Cavab nə qaldı elə? 3-də 5P. O da hansı variantda verilib bizim üçün? Onu da bizə Y variantında qeyd edir. İndi gəlin 24-cü sualımıza baxaq. Eyni sualda uşaqlar yenə qərarlaşmış təzyiq istəyir. Yəni P qərarlaşmış bərabərdir. P1 V1 plus P2 V2 bölünsün V1 plus V2. İndi təzyiqin birinci qiymətini verib nə? P. Həcmi verib neçə? 3V. Təzyiqin ikinci qiymətini verib 2V. Həcmi verib nə? 1V. Deməli, həcmin birinci qiyməti 3V idi, ikinci qiymətimiz də V idi. Bu aldıq ki, buradan nədir? 5PV. Bölünsün 4V, V'lər ixtisar getdi. Bu dəfə cavabımız 4-də 5P'yə bərabər imiş. O da hansı variantda verilib bizim üçün? Onu da A variantında qeyd edib. Uşaqlar, eyni ilə bu tipdə bir sualımız var idi yenə. 33 və 34-cü sualımız sadəcə bunlarda gördüyünüz kimi qiymət verib. Gəlin baxaq bunlara da. 33-də nə deyir bizə? Deyir ki, qərarlaşmış təzyiqi tap. Deməli, P qərarlaşmış bərabərdir yazaq düsturumuzu. P1 V1 plus P2 V2 bölünsün V1 plus V2. P1-imiz neçədir? Baxırıq ki, 20 kilopaskaldır. Cavabı kilopaskaldan istəyir. Ona görə çevirməyinizə ehtiyac yoxdur. Saxlayın. 20, V1-imiz də 1V idi. Daha sonra P2-ni verim neçə? 30. V2-miz də 4V idi. Bölünsün V plus 4V. İndi uşaqlar, deməli 20V-dən 120V-ni cəmləyək. Elədi neçə onda? 140V. 140V-ni də 5V-yə böləndə V-lərimiz gedəcək. 140-ı 5-ə böləndə deməli 2, o da 28 elədi. Yəni cavabımız nəyə bərabər imiş? 28 kilopaskala. 34-də eyni sualdır. Elə daha düsturu yazmayaq, birbaşa qiymətlərimizi qoyaq. Deməli, birincinin təzyiqi neçədir? 10-dur. Həcmimiz neçədir? V-dir. İkincidə təzyiq 20-dir. Həcmimiz də 4V-dir. Bölünsün V plus 4V. Deməli, 90V bölünsün 5V-yə. V-lər getdi. 90-da 5-ə böləndə əlbəttə ki, neçə eləyəcək? 16 kilopascal. Yəni 34-də də cavabımız olacaq 16 kilopascal. İndi uşaqlar, gəlin 25-ci sualımıza baxaq. Nə deyir bizim üçün? Deyir ki, içərisində qaz olan kolba maye manometrlə birləşdirilmişdir. Kolba su olan qaba salındıqdan sonra manometrin göstərişi dəyişir. Kolbadakı qaz üçün hansı ifadə doğrudur? Deməli, gəlin birincisi şəkil 1-ə baxaq. Şəkil 1-də görürəm ki, bizim mayelərimiz tarazlıq halındadır. Yəni, qollardakı mayenin səviyyəsi nədir uşaqlar? Eynidir. Əlbəttə ki, səthi açıq tərəfdən biz bilirik ki, həmişə bir təsir var. O təsir də nə idi? Atmosfer təzyiqi. Baxın, yəni buradan bizim mayemizə bir atmosfer təzyiqi nə edir? Təsir göstərir. İndi keçdik digər tərəfə. Digər tərəfdə gördüyünüz kimi uşaqlar, nə var idi? Qaz var idi. İndi bu qaz da təbii ki, nə edəcək? Gəlin bu tərəfdən bizim mayemizə təsir göstərəcək. Yəni, buradan isə edilən təsir qazın təzyiqidir. İndi bu bizim şəkil 1-imiz idi. Keçdik şəkil 2. Şəkil 2-də baxıram ki, atmosfer təzyiqi artıq bu qədər təsir göstərir. Bax, bura oldu atmosfer təzyiqimiz. İndi bura isə olacaq əlbəttə ki, nə uşaqlar? Qazın təzyiqi. İndi baxıram ki, qazın təzyiqi üçün biz artıq münasibət çıxarmalıyıq. Çünki gördüyünüz ki, məsələnin şərti nə deyir? Deyir ki, kolbadakı qaz üçün hansı ifadə doğrudur? Qazın təzyiqi şəkil 1-dən şəkil 2-yə müqayisə etsək, baxın, bu bizim şəkil 1-imizdir. Bu da bizim şəkil 2-imizdir. Yəni, qazın təzyiqi neynədir? Bir haldan 2 halına keçid eləyəndə əlbəttə ki, azaldı. İndi qazın təzyiqi azaldısa uşaqlar, gəlin düsturumuzu yazaq. PV bərabər idi, M bölünsün, M vurulsun, R vurulsun T idi. Mən bilirəm ki, əgər qab dəyişməyibsə, həcm niyə dəyişsin ki? Təbii ki, həcmimiz dəyişməyib. Bir digər tərəfdən uşaqlar, onsuz da biz verilmiş kütləli qazdan danışırıq. Ona görə M böl M nisbəti nədir? Sabitdir. R onsuz da universal qaz sabitidir. Deməli, təzyiqin azalmasıyla biz görürük ki, bizim temperaturumuz nə edəcək? Azalacaq. Temperatur azalırsa, əlbəttə ki, başqa nə azala bilər? Kinetik enerji azala bilər, başqa nə azala bilər? Orta kvadratik sürət azala bilər, yəni orta kinetik enerji azala bilər. Yaxud da artması indi olsaydı, yenə eyni qaydada nə deyərdiniz? Orta kinetik enerji, orta kvadratik sürət artacaq. İndi baxıram ki, burada təzyiqin azalması ilə temperatur azalıb, yəni cavabımız nə olacaq uşaqlar? B variantı. Keçək baxaq, gəlin indi 26-cı sualımıza. 26-cı sualda şəkil 1-də yenə eyni şeyi müşahidə edirik. Gördüyünüz kimi, bura bizim qazımızın təzyiqi.
Bura isə nə olsun? Atmosfer təzyiqimiz. Əlbəttə ki, mayelərin səviyyəsi eynidirsə, yəni qazın təzyiqi ilə atmosfer təzyiqi nə idi? Bir-birinə bərabər. Daha sonra indi diqqət edirik şəkil 2-yə. Şəkil 2-də baxıram ki, artıq bu qədər hissəmiz bizim qazın təzyiqimizdir. Bu qədər hissə isə olacaq nə? Atmosfer təzyiqi. Yəni şəkil 1-dən şəkil 2-yə keçid edəndə, yaxud bir halından 2 halına keçid edəndə müşahidə edirəm ki, bizim atmosfer təzyiqimiz artıb, əksinə qazın təzyiqi isə nə elədi? Azaldı. Yəni eyni şeydir uşaqlar. Qazın təzyiqi gördüyünüz kimi 26-da nə elədi? Yenə azaldı. Qazın təzyiqi azalan yerdə biz dedik axı temperatur nə edəcək? Azalacaq. Baxıram cavablarda temperatur azalır verib, xeyr, verməyib. Bir digər tərəfdən axı bayaq qeyd elədim, orta kinetik enerjidə nə edəcək? Azalacaq. Orta kvadratik sürətdə nə edəcək? Azalacaq. Gəlin isbat edim. Niyə görə orta kinetik enerjidə azalır? Çünki biz bilirik düsturumuz nədir? YK bərabərdir 2-də 3 KT. Temperatur azalan yerdə təbii ki, kinetik enerjidə nə edir uşaqlar? Azalır. 2-də 3 ədəddir. K isə sabitimizdir, Boltzmann sabitimiz. Yəni kinetikə ancaq dəyişən əsas səbəb nə idi? Temperatur. Təbii ki, temperatur qazın təzyiqinin azalması hesabına azaldı və bu temperaturun dəyişməsi hesabına da kinetik nə ilə uşaqlar? Azaldı. Ona görə 26-da cavabımız baxın nə olacaq elə? A variantı. İndi keçək baxaq 27-ci sualımıza. İndi 27-ci sualda yenə baxın, görürəm ki, bizim mayemizin səviyyəsi nədir? Eynidir. Yəni qazın təzyiqi ilə atmosfer təzyiqi bir-birinə nədir? Şəkil 1-də eyni, bərabər. İndi keçdik şəkil 2-yə. Şəkil 2-də səthi açıq hissədə atmosfer təzyiqindən danışırıq. Bir digər tərəfdən uşaqlar, digər tərəfimizdə isə artıq nədən danışacağım? Qazın təzyiqindən. İndi baxaq. Şəkil 1-də qazın təzyiqi bir bu qədər hissədə özünü göstərirdi. Şəkil 2-də isə bir bu qədər hissədə neynədir? Özünü göstərdi. Yəni bir halından 2 halına keçəndə artıq mən görürəm ki, bizim qazımızın təzyiqi neynədir? Artdı. İndi PV bərabərdir nu RT. Münasibətinə görə uşaqlar, təzyiq artan yerdə həcm dedik qab dəyişməyibsə, təbii ki, dəyişməyəcək, işimiz yoxdur. Nu verilmiş kütləli qazdan danışdığımız üçün sabitdir. R onsuz da universal qaz sabitidir, görməzdən gəlirik. İndi təzyiq artan yerdə temperatur neynədir? Artdı. Temperatur artan yerdə orta kinetik enerji neynəyəcək? Artacaq. Bir digər tərəfdən orta kvadratik sürət neynəyəcək? Artacaq. İndi baxın, görüm cavablarda bizə hansını verib? Orta kinetik enerjisi artmışdır. Gördüyünüz kimi elə C variantında qeyd edib. İndi gəlin keçək baxaq 28-ci sualımıza. 28-ci sualda uşaqlar bizə V-nin T-dən asılı qrafikini verib və deyir ki, hansı ifadələr doğrudur? İndi baxıram ki, bizim burada həcmimiz neyniyib uşaqlar? Artıb. Çünki verilən oxun istiqaməti ilə həcmin oxunun istiqaməti necədir? Eynidir. Həmçinin bir digər tərəfdən verilən oxun istiqaməti ilə temperaturun da istiqaməti yenə nədir? Eynidir. Yəni burada temperatur da artıb, həcm də artıb. İndi həcm artıbsa, yəni bir sözlə dəyişibsə, izoxor proses ola bilər? Qətiyyən mümkün deyil. Temperatur dəyişibsə, izotermik proses ola bilər? Qətiyyən mümkün deyil. Onda deməli, burada bizim sabitimiz neymiş uşaqlar? Təzyiq imiş. Çünki biz bilirik ki, PV bərabərdir nu RT düsturundan təzyiqin sabit qiymətində həcmlə temperatur necə asılıdır uşaqlar? Düz asılıdır. Əlbəttə ki, bu bizim izobar prosesimizdir. İzobar prosesdə isə mən bilirəm ki, təzyiq və təzyiq qüvvəsi nə idi? Sabit. Hər ikisi sabit idi. Yəni cavabda bizə deyir ki, Porşinə təsir edən qüvvə artmışdır, azalmışdır, sabit qalmışdır. Təbii ki, yenə qeyd edirəm, təzyiq və təzyiq qüvvəsi nədir? Sabitdir. İndi keçdik ikinci halımız. Nə deyir bizim üçün? Konsentrasiya necə dəyişir? Uşaqlar, konsentrasiyanı istəsəz temperaturun dəyişməsinə görə tapa bilərsiniz. İstəsəz də həcmin dəyişməsinə görə tapa bilərsiniz. Gəlin ikisindən də göstərim. Həcmin dəyişməsinə görə M bölü V düsturuna baxın. Temperaturun dəyişməsinə görə isə P bölünsün KT düsturuna tapıb baxın. İndi deyirsiniz ki, müəllim bu düstur hardan gəlir? Biz bilirik ki, P bərabərdir NKT deyə bizim bir düsturumuz var. Oradan da uşaqlar gətirib N-i tapanda olur M bərabərdir P bölünsün KT. İndi həcm nə eləmişdir? Artmışdır. Əlbəttə ki, konsentrasiya tərs asılı olduğu üçün nə eləyəcək? Azalacaq. Temperatur dedik nə eləyib? Artıb. Əlbəttə ki, tərs asılı olduğu üçün konsentrasiya nə eləyəcək? Azalacaq. Yəni gördüyünüz kimi ikisindən hansının düsturu yadınızdadırsa gedə bilərsiniz, problem deyil. Eyni cavaba, nəticəyə gələcəksiniz. İndi deməli konsentrasiya azalmışdır. Onu da bizə gördüyünüz kimi hansı variantda verib? 5-də. Yəni doğru cavabımız 1 3-dür, 1 də 5-dir. İndi keçək baxaq 29-cu sualımıza. 29 da bunun tərsidir uşaqlar. Dedik ki, V dəyişirsə, T dəyişirsə ya izoxor ya da izotermik proses ola bilməz. Proses nədir artıq? İzobar, yəni təzyiqin sabit qiyməti V ilə T düz asılıdır bir-birindən. İndi təzyiq sabitsə, əlbəttə ki, təzyiq qüvvəsi də nədir? Sabitdir.
Deməli, onda cavablardan biri 3-dür. Bir digər tərəfdən gördüyünüz kimi artıq burada həcm temperatur azalıb, konsentrasiyada həcm temperaturla tərs asılı olduğu üçün nə edəcək? Artacaq. Yəni doğru cavabımız 1 3-dür, 1 də 4-dür. İndi baxırıq, gəlir bizim hansı sualımız? 30-cu sualımız. İndi 30-da nə deyir bizə uşaqlar? Deyir ki, həcmi eyni olan balonlarda temperaturları və kütlələri bərabər olan helium və neon qazları vardır. K kranı açıldıqdan sonra qərarlaşmış hal üçün hansı ifadələr doğrudur? İndi gəlin baxaq birincisi. Baxıram məsələnin şərtində bizə deyir həcm. Məsələnin şərtində bizə deyir temperatur, kütlə və qərarlaşmış hal üçün nə deməkdir? Yəni qərarlaşmış görsə cavablarda da qeyd edib təzyiqdən danışır. Təzyiqi bizdən soruşur. Bu deyilən kəmiyyətlərin hamısının birgə iştirak etdiyi PV bərabərdir Newton'da. İndi verilmiş kütlədən söhbət gedirsə, M bölünsün, M vurulsun, R vur T düsturu var. İndi uşaqlar, burada gördüyünüz kimi bizə nə deyir? Həcm eynidir. Görməzdən gəlin getsin. Kütlələri də nə deyib? Bərabər. Baxın, həcmi eyni deyir, kütlələri bərabər qeyd edir, həmçinin temperaturları və kütlələri bərabər qeyd edir. Yəni, temperaturumuz da bərabərdir, həcmlərimiz eynidir, kütlələrimiz bərabərdir, R onsuz da universal qaz sabitidir. Onda deməli, təzyiqi bir dənə dəyişən nə qalıb? Molyar kütlə. Onda gəlin, molyar kütlədən təzyiq arasında əlaqə quraq. Deməli, P helium bölünsün. P neon, yəni neonun təzyiqi ilə heliumun təzyiqi molyar kütlədə necə asılıdır gördüyünüz kimi tərs. Yəni neonun molyarı bölünsün nəyə? Heliumun molyarına. İndi uşaqlar, gəlin burada qiymətimizi yazaq. Deməli, helium üçün molyar kütləni vermişdi necə? 4 vermişdi. Bir digər tərəfdə neon üçün neçə vermişdi? 20 vermişdi. Onda buradan tapdım ki, bu nisbət 5-dir və buradan da münasibətimizi tapdıq ki, deməli, heliumun təzyiqi neonun təzyiqindən 5 dəfə nə imiş? Böyük imiş. İndi bunu gəlin sadəlik naminə belə yazaq. A, B kimi qeyd edək. Yəni birinci balon məsələn olsun A, ikinci balon olsun B. İndi heliumu A kimi qəbul etdim. Yəni PA bərabərdir onda nəyə? 5PB-yə. İndi uşaqlar, gəlin başlayaq. Deməli, qərarlaşmış təzyiqlə bağlı münasibətimizi istəyir. Gəlin tapaq da, bu bizim əvvəlki halımızdır. Yəni, bax, burada əvvəl qeyd edək. PA bərabərdir nəyə? Buradan yazın səliqədən. PA bərabərdir 5PB-yə. Bir digər tərəfdən neonla bağlı münasibətimiz qalır. Görürsünüz, neonumuzu sabit kimi saxlayıram. Elə PB kimi saxladıq. Neon 1PB-yə bərabərdir. Amma gördüyünüz kimi birinci balon, yəni helium qazı olan balonumuz neondan 5 dəfə böyük bir qiymətə gəldi. Ona görə onu 5PB-yə bərabərləşdirdik. İndi uşaqlar, bu bizim əvvəlki halımız idi. İndi kran açılandan sonra, gəlin burada da qeyd edeyim. Görək indi nə müşahidə edəcək. İndi sonra yazaq buraya ilə. Başlayaq. Qərarlaşmış təzyiqin düsturu nədir uşaqlar? P1, V1 plus P2, V2 bölünsün nə idi? V1 plus V2. İndi qərarlaşmış təzyiq bərabərdir. P1-imizi PA kimi qəbul edeyim. Gəlin PA, PB yazın. Sizin üçün qarışdırıcı olmasın. Sonra bir də 1-dən 2-yə keçid eləmək çox keçidlərimizi edib qarışdırmayaq. Elə PA, V1 plus PB, V2 bölünsün V1 plus V2 kimi yazdım. Deməli, yoldaşlar, bizə nə demişdi məsələnin şərtində? Həcmlər eynidir. Yəni, bunu necə yazıram? PA vurulsun V plus PB vurulsun V bölünsün məxrəcdə də V plus V. Çünki daha artıq eynidirsə, indekslərini 1-2 yazaraq fərqləndirməyə ehtiyac yoxdur. Eynidir, qurtardı, getdi. Onda buradan tapırıq ki, qərarlaşmış təzyiq bərabərdir. Deməli, PA-mız nəyə bərabər idi? Baxın, biz buradan bərabərlik çıxardıq. 5PB-yə gətirib yazıram dərhal. PA-mız nəyə bərabər imiş? Deməli, 5PB. Vurulsun V-si də öz yerindədir. Daha sonra plus PB vurulsun nəyə? V-yə. Bölünsün nə oldu? 2V. Onda buradan qərarlaşmış təzyiqimizi biz tapdıq ki, 6PV bölünsün 2V-dir. Elə deyilmi? Gəlin yazaq. 6PV vurulsun V bölünsün 2V. Getdi V-lər. Həmçinin 6-dan 2 də getdi. Qaldı buradan nə uşaqlar? 3PB. Yəni kran açılandan sonra artıq deməli birinci balonda da olan təzyiq 3PV-yə bərabərdir. İkinci balonda da olan təzyiq 3PV-yə bərabərdir. Bax, yazıram artıq. Deməli, bu bizim əvvəlki halımız idi. İndi sonrakini müxtəlif rəngdən göstərək. Gəlin, qara rəngdən göstərim. Sonraki halda deməli, bax, qeyd edirik, qərarlaşmış təzyiqimiz nədir? Hər ikisi üçün
eyni ortaq bir qiymətdir. PA-mız bərabər oldu, deməli 3 PB-yə. Həmçinin PB-miz də bərabər oldu yenə nəyə? 3 PB-yə. İndi diqqət edirik. Birinci, deməli, balonda əvvəl təzyiqimiz 5 PB idi. Daha sonra olduğuna 3 PB. Yəni, birinci balondakı təzyiq neynədir? Gördüyünüz kimi azaldı. İndi keçdik ikinci balona. İkinci balonda əvvəlcə təzyiq nə idi? 1 PB. Daha sonra oldu neçə? 3 PB. Onda ikinci balonda təzyiq neynədir? Artdı, 3 dəfə artıb. İndi, deməli, ikinci balonda elə bizdən ədədi qiymətin soruşmur. Yalnız artır, azalır soruşur. Deməli, 1 də azaldı, 2 də artdı. Ona görə doğru cavabımız hansıdır? 3 və 4 imiş. İndi uşaqlar, bununla eyni olan bir sualımız da var. Onu bayaq izah eləmədim ki, elə eyni olduğu üçün burada baxaq. 15-ci sualımız da bu sualımızdandır. 15-də nə deyir bizim üçün? Deyir ki, qablarda eyni kütləli və temperaturlu helium qazı vardır. K kranını açdıqda qablarda qazın təzyiqi. İndi baxıram ki, məsələdə bizə nə verib? Eyni kütlə. Yəni kütlədən danışıb, temperaturdan danışıb, həmçinin şəkildə bizə həcmi verib və cavabda da bizdən nə istəyir? Təzyiqi. Yəni bunların birgə iştirak etdiyi düstur nə idi? Əlbəttə ki, PV bərabər idi. M bölünsün M, vurulsun R, vurulsun T. İndi deyir ki, eyni kütləli. Ona görə yəni bu M böl M nisbəti getdi. Bunu görməzdən gəlirik. Daha sonra bir digər tərəfdən R universal qaz sabitidir, işim yoxdur. Daha sonra bir digər tərəfdən temperaturda gördüyünüz kimi nə deyir? Eynidir. Eyni kütləli və baxın burada özü cümlədə qeyd edib. Eyni temperaturlu. Ona görə eyni dediyi üçün temperaturu da görməzdən gəldim. Deməli dəyişənimiz təzyiq imiş. Nəyin hesabına dəyişilmiş uşaqlar? Həcmin hesabına. Deməli, birinci qabda bizim həcmimiz nəyə bərabər idi? Baxın. 2V-yə. İkinci qabda həcmimiz nəyə bərabər idi? 1V-yə. Yəni V1-imiz nəyə bərabər imiş uşaqlar? Yazarıq bax buradan. Deməli V1-imiz nəyə bərabər imiş? 2V2. Birinci qabdakı həcm ikincidən gördüyünüz kimi 2 dəfə çoxdur. Ona görə yazdıq. V1 bərabərdir 2V2. İkincidəkini ilə yazırıq V2 şəklində. Axı təzyiqdən həcm gördüyünüz kimi necə kəmiyyətlərdir temperaturun sabit qiymətində? Yanakı kəmiyyətlər də necə asılı idi? Tərs asılı. Onda təzyiq üçün bunun tərsini qeyd edirik. Onda deməli artıq bax təzyiqdə nə olacaq? P1 bərabərdir. 2 misli yox artıq. P2 bölünsün nəyə? 2-yə. Yaxud da P2 bərabərdir nəyə? 2P1-ə bu şəkildə də yaza bilərik. P1-imiz öz yerində qalsın. P2 bərabərdir 2P1 şəklində qeyd elədik. Çünki yenə qeyd edirəm, təzyiq və həcm biri digərinin nə idi yoldaşlar? Tərsidir. İndi bu bizim əvvəlki halımızdır. Deməli, bax, əvvəl təzyiqimiz birinci qabda P1 imiş, ikinci qabda isə deməli artıq birincinin 2 misli imiş. İndi keçək sonraki hala. Sonraki halımız nədir? Yəni kran açıldı. Kran açılandan sonra əlbəttə ki, biz burada qərarlaşmış təzyiq anlayışına yenə neyini gedirik? Onda gəlin yazaq. Deməli, bax, sonranı da buradan qeyd edin. P qərarlaşmış təzyiq bərabərdir. P1, V1 plus P2, V2 bölünsün V1 plus V2. İndi dedik ki, birinci qabdakı təzyiqimiz nədir elə? 1P1'dir. Həcmimiz neçə idi? 2V idi. İkinci qabdakı təzyiqimiz neçə idi? 2P1'dir. Həcmimiz nədir? Gördüyünüz kimi 1V idi. Bölünsün deməli 2V plus V. Buradan tapırıq ki, P qərarlaşmış bərabərdir. Deməli, P1 2V, yəni 2P1V, bir də 2P1V. Onda cəmi nə verəcək bizə? 4P1V bölünsün nəyə? 3V'yə. Onda getdi ixtisar. Burada V'lərimiz qaldı. Onda 4P1 bölünsün 3. 4P1 bölünsün 3-də, yəni təxminən 1 tam neçəsə gəlib çıxacaqdı, elə deyilmi? Deməli, bax, 1 tam neçəsə P1 kimi yazırıq. Onda deməli, artıq sonraki halda, baxın, diqqət eləyək, bizim təzyiqimiz olub 1 tam neçəsə 1. Məsələn, 1 tam onda 1 götürək, elə 1 tam onda 1 P1. Yenə, əlbəttə ki, ikinci halda da yenə, yəni ikinci qab üçündə daha doğrusu, təzyiqimiz yenə nədir? 1 tam onda 1 P1. İndi uşaqlar diqqət edirik. Baxın, buradan artıq nəticəmizi çıxara bilərik. Əvvəl bizim birinci qabda təzyiqimiz P1 idi. Daha sonra oldu neçə? 1 tam onda 1 P1. Yəni təzyiqim neynədir? Artdı. Təzyiq artır. Birinci qabdan da A ola bilməz. Daha sonra D ola bilməz. Y ola bilməz. İndi keçdik ikinci halımıza. İkinci halda əvvəl təzyiq. Görsəz kran bağlı olanda nəyə bərabərdir? 2 P1'ə. Daha sonra isə dedik nəyə bərabər oldu? 1 tam onda 1 P1'ə. Yəni təzyiq neynədir? Azaldı. Yəni ikinci halda azalar. Ona görə cavabımız nədir uşaqlar burada? B variantı. Bax, gördüyünüz kimi 15-ci və bizim
Deməli, neçənci sualımız? 30-cu sualımız tamamilə eyni suallarımızdır. Elə belə kiçik bir fərqləri var idi. İndi uşaqlar, gəlin 31-ci sualımıza baxaq. Nə deyir bizim üçün? Deyir ki, 700 kilopascal təzyiqdə verilmiş kütləli ideal qazın tutduğu həcm 4 litrdir. Qazın həcmi izotermik olaraq 1 litr artdıqda molekulların konsentrasiyası 10 üstü 26 metr üstü -3 olmuşdur. Qazın temperaturu neçə Kelvindir? İndi uşaqlar, gəlin baxaq. Görürük ki, bizə nə deyir? Deyir ki, izotermik olaraq həcmi neynədin? 1 litr artırdın. Əlbəttə ki, indi münasibətimizi burada müəyyən edək. Yazırıq. PV bərabər idi nəyə? Nu RT-yə. Sözsüz ki, verilmiş kütləli qazdan danışır. Ona görə nu-nun yerinə m/m nisbəti qoyacağıq və bu da sabit olacaq. Çünki artıq kütlə verilib, konkret qiyməti var, dəyişmir. Ona görə nu-nu görməzdən gəlin. Universal qaz sabitidir, işim yoxdur. Nə deyib bizə? İzotermikdir. Yəni, proses izotermikdirsə temperatur dəyişə bilməz. Temperaturumuz da nədir? Sabitdir. Onda dəyişən nə qaldı uşaqlar? Təzyiq, dəyişən nə qaldı? Həcm. Təzyiq və həcmdə yanakı kəmiyyətlər olduğu üçün tərs asılı olaraq nə edəcəklər? Dəyişəcəklər. Yəni, P1 bölünsün P2 bərabərdir. V2 bölünsün nəyə? V1-ə. İndi təzyiqin əvvəl qiyməti neçə vermişdi? Baxın, 700 kilopascal yazırıq. Yəni 700 vurulsun 10 üstü müsbət 3. Kilomuz da bilirik ki, nəyə bərabərdir? 10 üstü müsbət 3-ə. Bu zaman uşaqlar, həcmimiz nəyə bərabər idi? Baxın, bu zaman həcm deyir 4 litr idi. Mən də bilirəm ki, litr həcm vahidi deyir fizikada. Həcmin vahidi nə idi? Metr kubu. 1 litr də 10 üstü -3 metrin kubuna bərabərdir. Onda oldu nə? 4 vur 10 üstü -3. Təzyiqin sonraki, yəni son qiymətini mən bilmirəm. Onu tapmalıyım. Və bu zaman bizə deyir ki, həcm neynədir? 1 litr artdı. Sözsüz ki, artma da azalma da həmişə nədir? Əvvəlki qiymətdəndir. Əvvəl 4 litr idi. 1 litr də artanda olacaq onda neçə? 5 litr. Yəni, litri də çeviri oldu nə? 5 vur 10 üstü -3. İndi buradan tapaq. 10 üstü -3'lər getdi. 5 P2 bərabərdir. Deməli, 4 vurulsun 700 vurulsun 10 üstü müsbət 3'ə. Hər tərəfi 5'ə bölək. Onda P2'miz nəyə bərabər oldu? Buradan tapırıq. 4 vurulsun. 5'ə böləndə bunu, deməli, bir dəfə 24 eləyəcək. 140 vur 10 üstü müsbət 3. Yəni, 4'ü də 140'a vuranda neçə elədi uşaqlar? 560 vur 10 üstü müsbət 3, yaxud da 560 kilopascal imiş. Deməli, təzyiqin artıq son halda qiyməti nəyə bərabərdir? 560 vur kilopascal. Və bu hal üçün bizə konsentrasiyanı da verib. Baxın, son halda, yəni təzyiqimiz 560 kilopascala bərabər olanda konsentrasiyamız 10 üstü 26'ya bərabərdir. Və bu zaman deyir, qazın temperaturu neçə Kelvin olub? Gəlin hesablayaq da. İndi hansı düstura gedəcəm? P bərabərdir NKT-yə. Ən rahatı budur ki, bütün kəmiyyətlər görsüz verilib, temperaturu rahatlıqla tapa bilərik. Təzyiqimiz dedik nəyə bərabər oldu? 560 vurulsun 10 üstü müsbət 3'ə. Konsentrasiyamız bu zaman nəyə bərabər idi? 10 üstü 26'ya. Daha sonra mötərəzədə Boltzmann sabitini verib 1,4 vur 10 üstü -23 temperatur naməlumla tapmalıyıq. İndi deməli, burada biz yazırıq 56 vur 10 üstü müsbət 4. 10 üstü 26'dan 10 üstü -3 23 getdi. Qaldığında 1,4 vur 10 üstü müsbət 3. Temperatur da öz yerində tapmalıyım. İndi bir digər tərəfdən uşaqlar, hər tərəfi 10 üstü müsbət 3'dən azad edək. Onda deməli 560 bərabər oldu. 1,4 T'yə. İndi T də bərabərdir. Təbii ki, buradan tapanda 560 bölünsün 1,4 yaxud 5600 bölünsün 14'ə və buradan da tapdım ki, 5614'ə bölən neçə eləyəcək uşaqlar? 400 Kelvin. Yəni bizim temperaturumuz nəyə bərabər imiş? 400 Kelvinə bərabər imiş. Cavabımız da elə budur. İndi keçək baxaq, gəlir bizim neçənci sualımız? Sonuncu sualımız 32-ci sual. 32-ci sualda nə deyir bizə? Deyir ki, silindirik qab çəkcə nəzərə alınmayan mütəhərrik porşenlə 2 hissəyə ayrılmışdır və porşen tarazlıqdadır. Hər iki tərəfdə ideal qazın temperaturu eynidir. Həcmləri V1 V-dir, V2 də 2V-dir. Porşendən sol və sağ tərəflərdə yerləşən qazın maddi miqdarlarının nisbəti nəyə bərabərdir? Həcm var. Bir digər tərəfdən gördüyünüz kimi bizə nə deyir burada? Maddə miqdarını soruşur. Həmçinin bir digər tərəfdən bizə qeyd edilib ki, uşaqlar porşen tarazlıqdadır, qazın temperaturu eynidir. Yəni, yenə bu kəmiyyətlərin birgə iştirak etdiyi düsturumuz nə idi? PV bərabər idi, nu RT.
İndi baxıram dəyişənlərdən birini nə verib bizə? Həcm görürsüz, V1 V-dir, V2 2V-dir. Və bu dəyişənə görə də bizə nəyi deyir tap? Maddi miqdarını, new'nu. Onsuz da universal qaz sabitidir, işiniz yoxdur. Bir digər tərəfdən temperaturu məsələnin şərti nə vermişdi? Eyni vermişdi. Bir digər tərəfdən uşaqlar gördüyünüz kimi bizə nə deyir? Qab çəkisi nəzərə alınmayan mütəhərrik porşeni 2 sayılır. Çəkisi nəzərə alınmır, ona görə P bərabərdir F böl S-dən. Əlbəttə ki, yəni MJ ifadəsi nəzərə alınmırsa, biz təzyiqimizi nə kimi qəbul edirik? Yəni sabit kimi qəbul edirik, işimiz yoxdur. Bir digər tərəfdən həmişə çalışın ki, bu tip məsələlərdə dəyişənlər arasında əlaqə qurun. Dəyişənlər də yəni konkret olaraq onsuz da gözümüzün önündə görünür. Həcmi verib, buna uyğun deyir ki, maddə miqdarını hesabla. İndi gəlin baxaq. Nü1 bölünsün Nü2-ni istəyir. Baxıram ki, bizim maddi miqdarımızdan həcm necə asılı? Düz asılı. Yəni olacaq onda nə? V1 bölünsün V2. V1-ə nə vermişdi? 1V. V2-ə nə vermişdi? 2V. Onda bu nisbət qaldı 2-də 1. Yəni cavabımız ilə nəyə bərabər imiş uşaqlar? 0,5-ə bərabər imiş. Bax, bu da bizim ideal qazın hal təmini başlığının sualları və onun izahı idi.